Əvvəlki videoda biz elektrona həssizlik termininə tərif verdik. Elektrona həssizlik anlayışına litium, berilium və bor misalında baxdıq. Biz onlara müvafiq dəyərlərindən danışdıq və neytral atomun və əmələ gələn ion quruluşu əsasında izah etdik. Bu videoda isə elektrona həssizlik qanunuyğunluğundan danışacağıq. Bəzi dərsliiklər bizə sadə qrup qanunuyğunluqları olduğunu deyir. Bəzi dərsliiklər isə qrup qanunuyğunluğunun olmadığını deyir. Hər halda dövrlər üzrə daha aydın bir qanunuyğunluq var və biz bu haqqda danışacağıq. Bu qiymətlərə baxsaq, bor atomundan başlayacaq. Belə ki, borun neytral atomuna bir elektron əlavə etdikdə 27 kilojul bölünsün mol ayrılır. Bundan karbona keçdiyimiz zaman daha çox enerji ayrılır. 122 kilojul bölünsün mol. Əgər oksigena baxsaq, 141 kilojul bölünsün mol enerji ayrılır. Yəni artır Və nihayet fluorda 328 kilojul bölünsü mol enerji ayrılır. Hətta daha çox enerji ayrılır. Və yadda saxlayaq ki, daha çox enerji ayrılırsa, nüvə elektron tərəfindən daha çox cəzb olunur. Bu o deməkdir ki, atomun daha çox elektronu hərisliyi var. Beləliklə, elektrona hərislik artır. Bu bəzən şagirdləri narahat edir. Çünki bu mənfi işarəsi barədə düşünürlər. Sadəcə bu mənfi işarəsinin mənası odur ki, enerji ayrılır. Əgər bu mənfi işarəsi sizi çaşdırırsa, modul haqqında düşünün. Belə ki, fluor 328 kilojul bölünsün mol enerji verir. Bu ən çox olardı, amma ümumilikdə dövr üzrə elektrona hərislik artır. Əvvəlki videoda danışdığımız kimi, ümumi qanuna uyğunluqda bir neçə istisnalarımız var. Biz berilyum atomunun nəyə görə elektrona hərisliyinin olmamasından danışdıq və bunun bizim qanuna uyğunluğumuza tam uyğun gəlməməsinin səbəbini də dedik. Gəlin baxaq. Dövr üzrə getdikcə nüvənin yükü artır. Belə ki, boron nüvəsində 5 protonu var. Karbonun nüvəsində 6 protonu var. Belə ki, protonların sayı artır. Elektron ekranlaşmasında isə böyük fərq olmur. Belə ki, dövr üzrə getdikcə nüvənin yükü artır. Belə ki, nüvənin yükü əlavə edilən elektronun hiss etdiyi yükdür. Belə ki, nüvənin yükü artdığı üçün neytral atoma əlavə etdiyiniz elektron daha çox cazibə hiss edir. Buna görə də atomun həmin elektrona hərisliyi artır. Bu da ümumi qanuna uyğunluğun səbəbidir. Belə ki, bor, karbon, oksigen və fluor üçün bu qiymətlərin səbəbi proton sayının artmasıdır. Gəlin ümumi qanuna uyğunluqdakı bir istisnaya baxaq. Azotun elektrona hərisliyi 0-dır. Yəni neytral azot atomuna elektron əlavə edilməsi enerji tələb edir. Gəlin bunun haqqında elektron konfiqurasiyası ilə fikirləşək. Belə ki, azotun elektron konfiqurasiyası 1s2 2s2 və 2p3-dür. Əgər bunları orbitallara qoysaq, burada bir s orbital, bir s orbital və 3p orbital ikinci enerji səviyyəsində olacaq. Gəlin bu elektronları yerləşdirək davam edək və rəngi dəyişək. Bir s orbitalında 2 elektronumuz var. Bu bizim 2 elektronumuz. 2 elektron 2s orbitalında olacaq. Və p orbitalına gəlirik. Və bir elektronu bu p orbitalına qoyuruq. Biri burada və nəhayət biri isə burada. Belə ki bu neytral atomdur. Əgər azotun elektron əlavə etmək istəsək, görəcəyik ki, burada yarım dolmuş p yarım səviyyəmiz var. Əgər elektron əlavə etsək, bu p orbitalına bir elektron əlavə edəcək. Və deyək ki, bura bir elektron əlavə edirik. Əlavə etdiyimiz moruq rəngdə elektron yaşıl elektronla eyni yer tutmalıdır. Elektronları spin cütü etsək, elektron-elektron itələnməsi artacaq. Çünki bu iki elektron burdakı eyni orbitalda olacaq. Əlbəttə ki, artıq itələnmə enerji cəhətdən əlverişli deyil. Əgər azotə elektron əlavə etsək, mənfi yükümüz olardı. Bu artıq 2p3 yox, 2p4 olardı. Əlavə elektron elektron itələnməsi kitablarda azotun elektrona həris olmaması faktını görməyinizin səbəbidir. Növbəti olaraq neyondan danışaq. Neon burdadır. Neon da həmçinin elektrona həris deyil. Elektrona hərislik 0-dır. Niyə belə olduğuna baxaq. Neonun proton sayı 10-dur. Atom ədədi 10-dur. Nüvəsində 10 protonu var. Nüvədə belə 10 müsbət yükü var və burada 10 elektron da var. Əgər düşünsək ki, bu elektronlar hardadır? 2 elektron daxili təbəqədədir. Bu da bir az kobod göstərdiyim 2 elektronlu daxili təbəqə. Və 8 elektron bu təbəqədə, ikinci təbəqədə 8 elektron, bu təbəqədə. Əgər neyona elektron əlavə etməyi düşünsəniz, Neonun elektron quruluşunu bura yazaq. Neon 1s2 2s2 və 2p6 olardı. Gəlin diaqram üçün bu rəqəmlərin hardan alındığı haqqında danışaq. Daxili təbəqədəki 2 elektron bu 2 elektron olardı. Xarici təbəqədəki 8 elektron 2 və 6 olardı. Belə ki, 2 və 6 bizə 8-i verir. Və bu bizim neon üçün elektron konfiqurasiyamızdır. Bunun necə görünəcəyinə aid kiçik bir şəkil. Əgər neona elektron əlavə etmək istəsəzsiz, ikinci energetik səviyyəniz tamdır. Siz 3-cü energetik səviyyəyə keçməlisiniz. Yeni təbəqə açmalısınız. Neona elektron əlavə etmək istəsəzsiz, bu yeni təbəqəyə getməlidir. Elektron 3s orbitalına gedərdi, yəni 3s1. O bu mənfi yüklə səbəb olardı. Biz bilirik ki, bu yeni enerji səviyyəsidir. Buna görə əlavə etdiyimiz elektron nüvədən uzaq olacaq. Şəkli belə olardı. Və bilirək ki, bu 10 müsbət yük əlavə etdiyimiz elektronu cəzb edəcək. Lakin burada daxili elektronlar digər elektronu ekranlaşdırır. Bu elektrona görə burada itələnmə baş verir. Müsbət 10 yüklər tərəfindən ekranlaşma baş verir. Atomun əlavə etdiyimiz elektrona həssaslığı yoxdur. Bu isə neyon üçün elektron hərisliyin dəyərinin səbəbidir. Yəni elektron üçün hərislik yoxdur. Və bu anion çox davamsızdır. Qısaca neyonun ion əmələ gətirmək üçün əlavə etdiyimiz bu moroqo elektronu cəzb etmək üçün yetərli müsbət yükü yoxdur. Əsas ideya da budur. Və ümid edirəm ki, bu sizə elektrona hərislik qanununa uyğunluğu və istisnalar haqqında bir az əlavə məlumat verdi.